başım dağıldı. Bu qədər ağlamaq olar. Ay. Sağ kimgal varmış ki, ağlayasan. Dədən diyor, nənən diyor. Baxma dağa, baxma dağa. Qohumdur. Gördün dağa? Nə yaz? Pişirdikləri aşı gördün dağa? Nə tuzu vardı, nə də yağ vardı. Gördün dağa? Az məclis... Aslarına arvat qoyublar, başın haqqı. Məclis aşı helə olur, dana məclis aşı nətər olmalıdır ki? Siz də ki, maşallah, yapışıqsınız o çadıra. Hə bir ev var, eşik var, bəlkə evə bir adam gəldi. Elə bir çayxanada oturubsunuz. Nə qayrı, qaz, oturmuşdum, oraya gizli suallar verirdik də, nə qayrı varmış? Qurban oğlum, nə qədər yazdırdın? 50 manat. Boy, demədim 20 manat yazdır. Az. Rəhmətliyə 30 manatda borcum var idi. Bu hə, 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 30 manatı çıxanda hə, hə, yaxşı olacaq. Ağız, ağız. Ha. Deməli bu rəhmətlik sənin... sənin həm bacıyın qaynatasıdır. Hə. Həm də dədin xalası oldu, hələ mi? Deyilə, deyilə. Hə. Buraya el görüm. Getdi, getdi, kişi getdi. Az, hə. Bizimkilər qayıtmayacaq ki, hamısı gedib də. Maddi görüm. Nə deyir? Bu... cəmat ağzına ilə danışırdı, amma dəqiq informasiya siz arvatlarda olur. Cəmat da müsibət deyir, valla. Kiri. Nə deyirlər? Maddi görüm, bu rəhmətli, bu 92 yaşında kişi nədən rəhmət edir? Harada? Zatdan öldü, zəngər bu... Zatdan nədir? Ağız. Ağız. Gözümü çirəmə. Düzün deyir. Bak deyirəm, heç kimə deyəmə, ha? Hə, deyir. Söz eləmə, ha? Hatta tez elə dana bu. Diskoteka deyiriz. Canın üçü, yasta ilə hamı deyirdi ki, bu ki diskoteka deyiriz. Bu? Hə? Nə olsun? Görürüz sana. Əsbəbət bizə necə olur? Hə, nətər olur? Bunlar yaşayan evin altında diskoteka olur. Aha. Sağ işlətməmişlər. Saat 4-də kimi zəppa zıba, zəppa zıba, zıppa zıba, zıppa zıba. O anif var orada. Bu koca kişi daha yata bilmiyiz daha. Ürəkdən də zəifidir. Duman köynəklə düşüb ki desin. Abala sakit olun. Səs almayın. Deyənməyiz. Siz ürəkdə qalın verin orada da çalın çıxın. Nə hayasız adamlar var ey. Diskoteka işlədənlər deyirsən. Yox, bu 92 yaşında diskotekada ölən kişini deyirəm. Nə hayasız adamdır ki, 92 yaşında bunun qulağı hələ də işidir. Evet, yaşda qa, ölür. Günah deyilə ne deyirsən sən? Lüf dünyasındadır. Niyə günahdır ki? Nə günahdır? Günahdır, daha yazıqdır o. Nə yazıqdır? Kes. Dünyanı hat tutuq durası da öldü ki. 92 yaşında yaşayıb ölüb çıxmıyor. Hə, bunun böyük gədəsinin 73 yaşı var. Hə, yaşdır. İndi təsəvvür elə gəlirlər oğluna baş salırlar. Salam, ölək. Salam, ölək. Allah rəhmət edir. Keçənlər güzü rəhmət edir. Hə, bu nətər oldu? Hə, diskotekada öldü. Hə, ümumiyyətlə sizin nəsliniz hayasız nəsli. Nəsliniz hayasız. Nənən 89 yaşında parıxmaşqıda qaşını aldıran yerdə ölmədi. Hə? Yalandan dediniz ki, güya ki, arvat yetmişdi, başına xına qoydurdu. Bayra çıxıb, sətəlcəm olub öldü. Xeyr, anan söz çıxartmışdı. Anan elə söz çıxartmışdı. Tərəz, bəs. Bəs, bu döşək möşək nədir belə? Gəlirəm, dağa, gəlirəm. Həmşəki kimi yerimi divandan aşı yatacam dana. Döşək səd nədir belə? Bir sizin sofalifidir. Tuzun pızın nədir? Nə deyirsən? Deyirəm, sən abbaqdisidir, dağa. Bağız. Sən nənim, deyirəm bu döşək möşək nədir belə? Deyirəm, zarar verir. Özümü görək, deyirəm bu nədir döşək möşək? Nə döşək möşək, xeyr ola. Yerimi divandan aşı yatacam. Şey deyir, bilsən nə var? Nə var? Zəd olub. Şey, gəlir, sən bilsin, bizi hamısı gezəcək. A, səylərin qırılsın. Ay, nə deyirsən, ürək pasadı. Nə deyirsən, ağzını dirəmirsən, ora dur bir qədər, heç satda bacaq sürəm, nə deyirsən? Hissləməyəsən? Uşaq qaynayıram. Qaynamadan onda deyirəm. Təxmini başa düşürəm nədir, de görüm. Bu saat dilim tez açılacaq, ha? Yaşlarına deyəcəm bu saat. Atam gir, gəlir. Gil, gil dərkən? Atam gil.
Gil, sən gil sözünün içinə bütün nəslinizi soxuşdura bilərsən. Gil. Atan. Kim? Atan. Gil kimdir o? Gil. Atamdır. Hə. Bir de bacılarımı böyük edəsin. O deyil. Hep bir yasa gəlir. Canlı quşun sizə hər qayıdacaqlar. Avtobusa rayona qayıdacaqlar. Az bir gecə qalır. Bir otaqlı öydən nətər qalaq akşam. Düzəltdim qalaq. Sabah niyə qayıdırlar ki? Akşam poezindən otur cəhənnəm ol, gel xarabasına da. Ne deyim atama deyim bizə gəlmə. Deyim ki, qızın səndən üç sövrdü. Bir ne deyim? Atan deyim yani. Sən de müsəbət sənə 6 saat qalıp gedəcək sənə. Səhəri yola verməyə nə var? Bu, sədə bu. Hayə, nə zibilə düşmüşəm, nə zibilə düşmüşəm. Əndə düşmüşəm zibilə, mən gedib bacım gildə qalacam. Nə qal burada, üzvü bina yoxdur, orada qalacam. Elə onları da götürəfər, orada qalsınlar. Bu, yox, yox, yox. Orada bacılarımdır, xalam, qızlar, hamısı yasa gəlsinlər. Gəlir, yanına da üçün salıb gəlir. Bu nədir? Hələ birazdan anası gələcək. Atasının balaca forması. Nə olsun? Gələcək. Bala, bala. Salam, mələk. Deyirəm qabaqdan Noruz var, amma gəlir. Gəlin şərikinə şəkər bura pişirək. Bə şərikinə pişirik sən ha? Bu, yarısı bizə qalır, yarısı da... Hansı şəriklikdən danışırsan, az sən? Hay? Hansı şəriklikdən danışırsan? Nerə dağdır sən? Un bizdən, süt bizdən, yağ bizdən, pesox bizdən, hil bizdən, nə bilim, yumurtası bizdən, ləpəsi təmizlənmiş ləpə bizdən, işıq bizdən, tok bizdən. Anan nə gətirir? Zad gətirir, anan. Zad nədir? Nə gətirir anan? Şey gətirir anan. Şey nədir? Nə gətirir anan? Anan nə gətirir? Makas! Nədir? Gözünə girsin ananın o makas! Hər bir kası bir gözünə girsin. Elə niyə deyirsən sən? O, sən nə qəşən makasdır? Rayonda qızlar ərə köçməmişdən qalmaq, kaç tərini o makasla alırlar, Bir sənə geçirsin o. Hə, ona görə hər şəkər buranın içində bu uzunluqda tüy çıxır. Bu, yalan deyilə. Yalan deyilə. Günah qarışı sarsan. Başqana qurban oğlum. A, məni qınıyor. Ay, mən dərdimi deməyə adam tapam buna. Deyilə, mağad deyilə. Sən adamsan, adam deyilə. Güya gəlib şəkər bura pişirir ki, aparım mart ayında xarabasında yəyək. İndi pişirir, başa çıxdım, halal xoşu, hamısı məndən. Ayət, avqustun axırından qabaq getsə köpoy oğluyam. Ayət, sən öl, nə otura bilirəm, nə uzana bilirəm, nə dura bilirəm. Televizora xod verən kimi, elə bilirsən ki, arvan, bək! Əbələ, xodun əl, yatan birə. Az, niyə mən sənin anana görə səhər saat 4-də tuvaletə giyən, gedəndə şalvar giyinməliyəm? Niyə? Bu. Qoca arvatı yanında bir gedəsən, ayıb deyir, kürəkəndisən. Az öz evimdir, özüm bilərəm, çıxsın, geçsin. Hara gedir, ama bax, məlidə doğan bir ana var, ama. Bax, nə səsə deyir? Nə zibilə düşmüşəm. Zibilə düşür. İndi atam gəlib bir gecəlik qonaqdır, da indi ısaba çıxı gedəcək rayona. Gün çıxsın, geçsin, torbasın. Canın üçün az yaxşılıq eləyir sana. Dedəm az yaxşılıq eləyir sana. Nə yaxşılıq eləyir sən dedən mən? Çörəyin dizin... Dedən nə yaxşılıq eləyir? Dizin üstündə... Dedən hansı yaxşılıq eləyir? Gel de ama hansı yakışılır? Vur, anama atama göre vurma yani vur. Yine yakışılığın diye hansı yakışılır? Vur da ana. Say da ana. Ben vur da. Ha sen manyaksın. Sen manyaksın. Ben buram. Ben dur. Ben dur. Atamın işlettiği, bak bizim işlettiğimiz Levi Işık. Kim onu? Da Levi'dir. Kim onu garip? Levi'dir. Gözünə girsin dədənin o kabellər. Va. Məni zibilə saldı. Hə, qadan qalım. Mən çıxıb gedərəm işə. Burada durar, güyə mənə Levi işıq çəkir. Açıq kabeli bazimləyən yana aparır, yapışdırır qonşunu seyf qapısına. Bu da kalstıklı kalstıklı kişiydi ya. Bu seher durur ki kalktığından zaten işe gidecek. Bu kişi ne bilsin? Elini atır, rüçküye atar gibi. E canın üçü yaşı ki ölmedi. Ben saldım zibile, mangın bir yaşız. Mangın bir yaşız, ben hekimlere pul döktüm. Hemen o pulu karta yükleseydim.
Adam balası kimi 2 ilin ışık pulu ediyor. Valla. Səhv edana olur. Her bir insanın hayatında səhv olur. Sen düşün. Sen de hiç səhv olmuyor. Niye olmuyor? Ben sen ne sen? En büyük səhvim sen. Fakat tepe gel. Kurtu gel. Kurtu gel. Kurtu getir. Ben senin dedene göre yerde yatan döylem ha. Bilesen divanla yatacağım. Eşittin. He dedene he. Eşittin. Sabahtan madem yersen ki dedemin böreği arası yokladı. Ya kurban oğlum ben gittim. Kaptı ol Allah'ı. Vay dede vay. Böyle möcüze değil. Her defa bunlar gelip gidenden sonra. Ben ne bilirdim ki ancak bizim öz mallarını bir adana qədri qiymət yox, getdim gördüm öz mallarını üfləyə-üfləyə düzəldirlər, işlədirlər. Hər dəfə bunlar gəlib gedəndən sonra 50-60 manatlıq krant dəyişirəm. Unitazın kırışkasını dəyişirəm. Nə bilim o duşun şlanqını dəyişirəm. Cəmirir o şlanqı, nə qayırır mənim başımda. Hələ bütün gələk Türk kanallarına kod qoyum. Gələcək indi, eşkəb boydakı. Oturacaq, pultu alacaq əlinə. Türk seriallarına baxıb başlayacaq ağlamağa. Qara yara. Öz dərdim azdır. Qoy görüm bu Türk kanallarına. Hamının var qohumu. Ondan mənə nə, mənim aç qohumlarım lazım nəyimə? Kimin qohumu bankir, kiminsə həkim? Xeyirli qohumlarda kimin ciyəri kim? Xeyirli qohumlardan kimin ciyəri kim? Atası olar deputat, kimdəsə həkim olar ya da diplomat. Bu birinin qohumu müdür ya hakim. Xeyirli qohumlardan kimin ciyəri kim? Xeyirli qohumlardan kimin yer ki cibinde pul olan da düşürsen ya da ele ki pul tutardı dönürsen ya da olaydı kasıp kohum cemi bir iki. Xeyirli qohumlardan kimin ciyəri kim? Xeyirli qohumlardan kimin ciyəri kim? Qohuma sən üz versən qalar bir həftə. Nə var yeyib içəcək evində müftə. Əgər lazımsız olsan səni sayar ki. Xeyirli qohumlarda kimin ciyəri ki. Xeyirli qohumlarda kimin ciyər kim? Hey! Gələcək indi. Hər də olsun, gəlib çıxar. O, de, adın çək qulaq. Oh,
Bala bala, salam. Əleyküm əssalam. Verdur. Yaşı yer get də. Bəh, yasla görüşmədik mi? Bala bala, orada adam çoxudur. Ürəkdən öpənmədim. Siz yaxşı ki, ürəkdən öpə bilmədim. Nə qarsan, nə tərsən, can başın nə tərdir. Yaxşam, ay, həqiqədə. Qabaq üçün qızda bayraq. Bayraq! Ay, nə qorxsun, uşaqlar qonaq gəliblər evə. Nasıl qonaq gəliblər? Uşaqlar öylərinə ət qabı ilə girirlər ki, gəl burada qabı ilə girirlər. Səksiniz, məni biyabır edirsiniz burada. Gözün qablarınızı çıxarın, ay, istəyə, tola da dördünüz. Ah, sən də mənim qalışlarımı apar, ora başqa dördün. Götür də qabı. Nə varsa, nəsə... Ay, 4 manat pul vermişəm, ona başı batmamış. Nə verim, hə, bağışla. Bağışla. Sən qədə apar qoy. Brejnevin medalları kimi aparacaq. Yaşda qədər tutuq əndən nət. Dolama məni. Nə varsa, qızıma nətər bağışsan. O sənlik döy. Döymürsən ki qızımı. O sənlik döy. Qızımı döy. Bilirsən niyə? O döyəndə adam olacaq. Hə, bilirəm. Hə, öyrəşim o. Başımız. Nə varmış? Ay, nədir o salsı kimi iyinirsən bizi? Hə, bunu ova aparacaq, qəşək çıxarım. Çıxarım. Peşik, sən. Bir də sən. Çıxın orada pingvin klok var, keçirdin qəyinizə gəlin. Yol gəlmişik dağa. Nə qədər? 7 saat yol gəlmişik. Avtobusdan yasa gəlmişik dağa. Bir 7 gündə var o corabı çıxartmırlar onlar. Niyə çıxartmırlar, ha? Yaxşı, səyləmə. De görüm, nə varsın? Yaxşı. Canın başı pul qazana bilirsən mi? Yaxşı. Ev saxlaya bilirsən mi? Hə, yox, sən saxlayırsan mənə. Həlo. Hə. Bax, dağa. Nədir? Qızımdır. O, yox, qızımdır. Qızımdır, sən dedən qədəsin, gəlim. Cəhənnəmə gəl. Evdədir, ta. Alo, hə, salam, nə tərsən? Sağ ol. Nə olur? Rayondan qonaqlarınız gəlir. Geçsən öl. Səbirli ol, qardaş, səbirli ol. Mən də bugün gəlib sizdə qalmaq istəyirdim. Hə, bizə də gəliblər, deyək, övümüz qardaşlıq qəbirsanlığına oxşuyur. Hə, hə, hə. Neçə gündür? Geçsən öl. Ay, Allah sənə səbir versin. Allah sənə fəlay, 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 fəlay. Sən nələr çəkirsən? Öpürəm, qardaş. Sonra təəssüratlarımızı bölüşərik. Hə, hə. Kim idi, qızım idi mi? Yox, dostum Naxsaqqa. Dostun nə deyirdi, dostum? Deyir ki, rayondan qonaqlar gəlib, 3 gün adından gəlirlər, bir həftədə çıxıb getmək bilmir. Haqqı. Evdə nə var, hamısını basıb yeyirlər. Haqqı. Qonaq yemək yer. Bəli. Qonaq yemək yer, yatar, durar. Belədir, gəzməyə gedər. Bəli, bəli, bəli. Sən də dedin, başqa. Mən də elə dedim. Dedim qonaqlarına gedib vağzalda yatasın, ölürlər ki. Sağ ol, sağ ol. Dedim elə bir söz deyim. Amma xətrinə dəyməsin. Deyirəm, siz kişilər arvadları keçirsiniz da qiyvatda. Valla. Ay, bir işlə məşğul olun da qal. Bir də ki, yəqin onun qaynatası. O maşınalarda ona kömək darlıq eləmiş. Dağa o yüzdən qaynatadan yalıqlı da. Dadank dəydi təpənə. Onu təpənə dəymək üçün demirəm ha. Sağ ol əşi. Ay, hamı səni kimi səxavətli olmaz ki. Ay, hamı səni kimi... İndiki kimi yadımdadır, o vaxt mən maşın alanda gətdin 150 manatı qoydun stolun üstünə, dedin ki, bala, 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 bunun üstünü zərt özündən bir maşına. Halal xoşu. Mən də onun üstünə 7000 qoyub özümə bir seçki aldım. Sağ ol, əş. Bax, əş, sağ ol, əziyyət çəkirsən. Bilməmişdim, bütün maşının pulunu verəcəkdim. Pensioner adamam, daha bir aylıq pensiyamı verəcəkdim. Ümumiyyətlə, sizin babanız kimi səxavətli insan adamı. Pə, ay, nə danışırsan? Lağ eləyirim, abi. Bax, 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 gördüyünüz bütün bu... Əlin çəkək.
Ümumiyyətlə gördüyünüz, bax, bu stoldu, stuldu, kreslodu, bu döşəklərdi, mirmitildi. Bax, gördüyünüz, bu lustrdu, pərdələrdi. Bu nə bilim, bütün, bax, bu evdə gördüyünüz, hamısını babanız almayıb. Mən özüm almışam. Babanız bilirsiniz nə alıb? Babanız qoxunudakı o paltar yuyandı, qab yuyandı, mebeldi, stol usturdu, xaladinlikdi, nə bilim nə, onların hamısının altında olan leni elimi alır. Bəli. Sağ ol. Halal xoşunuz olsun. Halal xoşunuz. Geçen leni olum alır. Heylak əziyyət çəkirsiniz. Papağı çıxartma. Şişim. Narahat ol. Alo. Vaaay. Hə? Kimdir? Ayə. Jek nədir? Gedin, baxın, nene elimə. Jek, ay, ay, brat, mən sənə dedim axı, bir də mənə bərənsinə şeyə görə zəng gələmə ginən, ay, brat. Bu ev mənim babamın xırman yeri olub. Həri, ay, brat, həri. Ala, qərdəşim, sənə dedim ki, öy satılmır da. Ala, kişi də öz önünü satar. Ala, satılmır, ay, brat da. Davay, sağ ol. Bir də bərənsinə şeyə görə bura zəng gələmə ginən. Oldu, atan. Davay, öpürəm, sağ ol. Ha! Əşi yavaşla gör, nə evdir? Divarları da çatlayıb. Hər dəfə sən gəlib gedəndən sonra remont edirlər. Ay! Nə deyir? Sənin nəslində Bakıda yaşayan olmuyor. Ay, bu nə ləhcədə sən danışırsan, ay? Ginən minən nədir? Ətraf burat nədir? Belə qudurursan sən. Bizim evlər plana düşüb. Sökülür, bilirəm. Mən də elə danışıram ki, güya Bakılıyam. Evi sökəndə çox pul alım, başa düşürüm. Sən belə şeylər bilməzsən, Deyirəm şəhərə köçəni hamımız afristəşirsiniz. Buna baxayım, mənim evimdə qalacaqsan, bu gecə? Bunlar anı? Gediflər lele elimə baxmağa. Bunlara baxı, sən burunlarına hara gəldi, soğurlar. Ha, gədə, cəhənnəm onu buradan. Tez. Hədi, vurma uşaqları bitə. Bu, qılçan qırılması, yazıqsan, qızım ərsiz qalar. Siz də baxdınız, lene elimə çıxın, gəlin, nə itiniz azıb orada? O nə deyəliniz də? Kimə deyirsən, rədd ol, əmizsən, sütlüqə ləhləksən, kimə deyirsən, rədd ol, dərd ol, dərd ol, rədd ol, dərd ol, dərd ol, köpə oğlu. Sən nə qardın ayağımın altında? Rədd ol demir, Red Bull deyir, Red Bull bura ver, Red Bull bura ver. Bura ver. Nə bilim, nə mənə şeydir, Red Gül. Bunu mən özüm toydan nə zülümlə uğramışam. Bəh mi deyək, bura ne olur? Üçünüzə biri bəsdir. Buna verməyin, nəyə, qanatdan uçuvuza deyilər sonra. Sən danışma, Qılçamı da burada şikast elədik. Qanatdan uçar. Ayə. Ay işimi, ay bundan nə desən gözlərindən, ay içində sıçan darmağınızı alıb qoyar, ay! Benim babanız bir tadına baxsın, onu... Sən başa. Nətərsən? Nətərsən, ay, burada? Evim mənim evimdir, burad, nələrsən burada? Zibilə düşmüşəm. Durmuş, de. Yaxşı qutardıq. Nələrsən? Ayə! Nə derdin? Bu, ayə! Nədir? Deyir, nədə xala deyir ki, üstündə uşaq
televizor görüb, nə görüb içində də ancaq sasika göstərirlər. Həyətdən mən qızan kül olmazım. Televizör döyürə mikrodalgalı sobadır. İçində saskaq çürüdüm ki, siz gələndən sonra yemək olmasan. Ay, bizə yemək. Qarınlar, siz də qərbə adamsanız. Ağız, hə, gəliblər, buradadırlar. O, xunada balaca kıfır vardı, onu hara qoymuşsun? Sirmədə? Hə, yaxşı. Yemək var. Yaşaq var. Hə, gedim, görüm. Çıxmayın, ha, işərə. Allah. Ya Allah. Gedim görüm yeməyi nə tapıram. Tualetin qapısı, tualetin qapısı ordadır. Mən gecələr aç yatamıram. Özə bilirəm tualet hardadır, xuna hardadır. Birinci dəfə də öl burdayam. Heç görürəm axırıncı dəfə də durur. Gedim görüm nə tapıram yeməyə. Get, get. Get görüm nə tapırsan yeməyə. Dalımca danışma. Atan bana 500 manat hele de borçludur. Niye vermiyor? Kim atı be? Bana atı. Sen o neslin kızı. Aa, ne eşeği adamlar var. Ha, pay zattın anne. Ne olur ki? Pay zattın anne hred beni kızıya. Aşaş ne olur bak ki? Aa, indi hansı zamanadır haladın ki kıfır koyarlar. Değildi de bana. Sen benim rüyamıya patlanırsan. Aksakal. Demeli bizim Xaladeynikin magneti köhnəlif, qapı bağlanmaz. Sənin təpəqin magneti köhnəlif. Qapı da açıq olanda gəlib onun içinə çol girib, produktu basıb yer. İndi də bizim evdə rayondan xüsusi mışoylar gəlir. Belə-belə. Ona görə, bir də ki, nə yiyirsən? Yatar qarına nə yiyirsən? Yastıda xəcalatımdan öldüm, yanımda oturanlar, qaynatana bax, qaynatana bax. Şəkər adamsan sən, bir bulut düyünü tək yedin. Haqqın var. Bir bulut qaranı qoyun ətindən qaranı tək yedin. Bizim öldü qarasın əlimizdə. Öldürəmə, mənə də iştah yaxşı şeydir. Ha gədə, davay, səhər tezdən getməlisiniz, gəlin uzanın yatın. Hara gedir, sabah hələ buradayıq. Xeyirdir mi? Uşaqlar birinci dəfədir Bakıdadır. Başa düşürsən mi? Hə, bilirəm. Deyirəm ki, Bakını göstərim, dağ əcdahı, bu bulvarzadı göstərim uşaqlara. Özün Bakı tanıyırsan. Göstərəcəm. Yaxşı, sabah məndən icazə alıb gələcəm, yarım çıx işdən. Boy, sizi gəzməyə aparacam, mart aydı kakraz vaxtıdır, dənizdə çinməyə aparacam, məqəm sətəlcəm olub öləsiniz. Aya, mart aydı keyfi, gedim uşaqlı inəmi qızı, bu nə yumuşaq deyir. Belə dur. Nə var, dilində var, başı qızı. Doğru çoşqasını oxuyur, belə dur, yeşin nəməs dur. 48 gün yapışlara çəkmirlər. Nə qarəq deyirsən indi? Nə qarəq? Yıxılın yatın, mən də səhər özüm də yedirək işə getməliyəm. Ha qədə, buranı görüm. Deməli, iki dənə yorğan var. Birində mən yatacam, birində babanız. Balış da burada bir dənədir, burada babanız yatacaq. Orada iki dənədir, mən birini əyəğimin altına qoyuram, birini başımın altına. Əyninizi soyunmursunuz. İsti olsun deyə helə yatırsınız. Kutkada. Aya, porsuq, o əynindəki kutkanı soyunub başının altına balış kimi qoyarsınız. Eşdin, deməli, siz ikiniz buradan yatırsınız, buradan. Sən burdan yatırsan. Gecə kimsə xorulduya ha. İki barmağımı gözünə qədər burnuna soxacaq. Görürsə yatırsınız. Eşitdiniz? Eşitdiniz ha? Yox. Qımışmayın. Siz ikiniz burdan, sən burdan, babanız ortadan. Mən də divandan. Ha, Saqqa? Haqqa. Sən dur burda yumuşaq yerdən yat. Bu divan köhnədir, burcunları çıxıb deşərsən. Sən narahat olma, mənə görə qurban olaraq. Yox, yox, sən dur buradan. Sən cavab, sən buradan yat. Qıçan çıxdı yerindən. Buradan yatsan. Bıraqsana qıçanı. Bıraqsana qıçanı, köpü olur. Yox, siz cavab, yatın. Yumuşaq yerdə yatın. Qoburşundan babanıza batsın. Batsın burşun babanıza. Gözünə gir. Babanıza batsın burşun. Batsın. Qoy batsın. Batmır azı. Batacaq. Batmır azı, batsın. Batsın burcundan, sənin gözünə girsin. Nə qəşəm burcundan. Cəhənnəm oradan ışığı söndür. Sən gərək o bazar klokundan giyinəyin. Akarsam, səndən gəlmiş oy. Yorqan üstündən dur. Belə qəşəm görür.
Kirində yat, sütuğun zəllərlə, yat aşağı. O nə istəyir, gecə vaxtı zır hazır, zır hazır. Kızım da? Bilmirəm kimdir, alo. Kızım da dedən ki, dedəsi yatır. Dedəsi yatır. Yatır oca. Yatışır. Az yatır özdə. Yatışır, hə, hə. Yox, yemirlər. Dedən yasta bir vedirə doyuğa içdi, iki dənə təndir çörəyini. Dəstəyə, dəstəyə. Dədən, divandan, hardan? O dey, qılçasını zarıb, su pərisini oxşuyur. Hay? Belə götürüb görmür zibilini. Elə məbun məbun şüqə ayağımdır. Eşmirəm səni. Nə dersən? Uşağı sakitləşdirimdə eşitmirəm. Yatmır. Ver ona bir sınağını danışacağım bu saat. Deməli, biri var idi, biri yox idi. Bir Məlik Məhməd var idi. Bir gün rayondan Məlik Məhməd ilə divlə üç dənə xortdan qonaq gəlir. Evdə də nə var, hamısını basıb yerlər. Gələ, ver nağılın dalın məndən. Hə, qulaq as. Film ucuz indi başlayır. Məlik Məhmədin burnundan gəlsin ona elədiyim yaxşılıqlar. Nə tez yadından çıxartdı şaqqa ətlərin töğü, mürtoyla qartofu, mermeyvası, qatığı, yağı, hay! Bal, mürabba, limon, burnundan gəlməsin, körək yüzün üstündə desən. Bax, belə də div Məlik Məhmədi sındırıb elədi cırtdan. Göydən üç dənə alma düşdü, üçü də sənin təpənə düşdü. Əz, həyda, yaxşı, həçək, yatırıq. Ay, aya. Dedim ha, birinizin səsi çıxa, üstünüzdə hoppanıb düşərəm. Ay, gördüm, ay. Eşdiniz? Ay, Allah, gəl indi. Bu, bir otaqlı övrün, görürsən səs gəlir. Ay, eşşək, qulağına pambıq tıxa yatdana. Sənin diskotekadan azarın. Bala, bala. Bala, bala, bala. Bala, bala, bala. Raşinadın niyə yoxmursa? Sana söz deyirəm. Səndən qavaqcadan üz istəyirəm. Gecələr mən yatanda... Dur o forçkana sordan. Eş gör, nə deyirəm. Gecələr mən yuxuda səy-səy danışıram. Amma səhər duranda hər şey yadımdan çıxır. Dur da. Hə, bana fikir vermə. İşin tərsliyinə bax, hə. Eyni həmən xəstəlikdən məndə də var canım. Hoş. Gecə ağzımı ələn danışıram, söyürəm. Səhər duranda heç sot yadımda da. Hə. Canım üçün. Burada deyikləri gəlin ocağa çəkər. Gəlin sənin atan. Oxşamı səndə ya bizə. Allah eləməsin. Çəkmisən bizə. Yatın. Bura verin, canınızı alacağım ha, kirpi oxşayan gəlir. Eşşək boyda kişidir, yanına da üçün salıb gətirib. Eşşək dədəndir.
Aşka, aşka, məndən başqa manqa deyən qıllı çoşka, əlim dəmirdə. Rota qazı! İti verirlər. Kişidən kişi gələr, daha maçka iyisi yox. Elə bir fermada yatıram. Üç qoyun, bir çoban, bir də mən. Elə yox, dörd qoyun, bir çoban. Görürsən, səs gəlir. Qulağımı pambıqda yatda, səni 92 yaşında diskotekada ölən eşşək, görürüm çatdasın səni. Bir adamın ki, bir adamın ki, bu boyda boy buxunla rayonda kliçkası ləqəbi çəpiş ola. Bir adamın ki, dədəsinin adı durna ola. Buna bax, buna bax, elə bil, rayondan bütün produktu özünlə gətir. Qarpız odur, elə bil. Ay Allah, bizə bu səhət öz açısı edir, çıxıb cəhənnəm olub üçün gedərdilər. Aha, deyəsən, yatdılar. Ay Allah, səhər də açılmaq bilmirik. Ay, partladım. Aha, bu dindik. Ha, durun. Ədur dənə suitini oxşuyur. Morj deyərə bir iki dənə dişi çatmış. Davay, davay, tez. Tez eləyin. Mən də səhər tezə işə getməliyim. Durun, durun. Tez eləyin. Birbiriniz gəlibsə sizə yemək verər. Bunu da durquzun. Hanı bu? Hanı bu? Aşaş, haradaydın, aç. Bala, bala, sudunuza nəzə çəkilin o. Talətdə o telefonu oxşayan zad vardı, şılaq vardı, qırlıq. Qırıq, deyin, Allah mənə səbir verir. Qırlıq. Qırlıq, dağı. Bu kim deyil, səhər tezə. Alo. Hə. Təriyat. Nəcik. Hə, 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 qardaş, hə. Hə. Nətər? Ba. Mən ölüm. Çox sağ ol, iyi qardaş. Çox sağ ol. Deməli, prapskada olan sahaya pul verirlər, eləmi? Hə, lan. Var, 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 var. Bir xeylə qadam var, bir xeylə qadam var, hə, hə, hə. Şo, qardaş, birazdan şəxsiyyət vəzqələrini yığıb gəlləm. Oldu qadan qalım, çox sağ ol, oldu, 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 oldu. Aqsaqal, nətərsən qadan qalım. Sağlığın. Hə. Azaz, alo, mənəm, hə. Az qorxma, ölməyib, sağdır, ne? Tırf kimidir, oturun. Hə. Yox, yox, cəkdən zəng eləmişdilər. Deyədilər ki, öz kökəndə prapskada olanların sayına pul verəcəklər, hə. Nətər ya, neçə nəfərsiniz orada? Biz burada 5 nəfəri, hə. Hə, dana oradakilə xalan qızı elə biri, iki adamdır səndə. Hə, tez, tez onların şəxsiyyət. Nətər neymişsən, hə, onları prapskiya salmalıyıq, büyünləri, suroşunu. Heç sənə də bıraxma, şəxsiyyət vəzqələrini götür, gəlləm bu saat. Davay, oldu, oldu. Asakal! Hə. Ay, cəhənnəm onu kuxnaya, tez. Orada nə var, kıfılda xaladənik üstündədir. Nə var, hamısını yığın, gətirin, bura qəşə zaftırıq edirik. Qətərsək. Oy, qurban oğlum, bax oradır. Billər, belə hara əldəyəsən, deyəsən oradır. Bax, elə oradır. Asaka, nətər yatın, yeri yumşaq edin. Yaxşıdır, qəşək. Qardan qalın, heç yerə getmirsiniz. Bu saat işdən icazə alıb, gələcəm sizi oppalara, megafon, dargov, uzaq, hamısını gəzdirəcəm. Sən mənə görün, bunların şəxsiyyət vəsiqələri üstündədir. Nə deyim sənə? Şəxsiyyət vəsiqələri bunların üstündədir, gətmirsən. Hə, onu bura ver. Bunların şəxsiyyəti yoxdur axı, bunlar metrikadadırlar. Ha, fərq yoxdur, deyil, nə olur. İstəyirlər, it dəftərində olsun, bura verir. Qadan. Ay, sağ ol, çox. Qadan qalın. Nə olur ki? Heç, jəkdən yoxluyurlar. Mən gedim gün ortadan sonra, gəlləm sizi yastan çıxartmağa. Rəhmətliyin üçü, yedisi, qırxı illətən buradasınız. Rəhmətliyin ruhu şad olsun, deyə diskotekanın müdürünə məhkəməyə verəcəm. Öpürəm səni. Heç şara geçməsiniz. Heçdiniz ə? Salamat, heç yerə getmək. Salamat, torbalı. Oldu, oldu, davay. İşində uğurla. Aya, get uşaqlara denən yemək tez hazırlasınlar. Nə var, düşsünlər stola. Sonra da o irvahamı yıx verməyin gönlə. Alo, irvahamı qurfanı olum. Sanka nə təsə başqaldırdı.
Ay yaralı. Əlbəttə ki. Ay biz kişinin 3-ü 7-si hələ burdayıq. Sən bilir, 5-6 gündən sonra zəng elə denən güya icra hakimiyyətindən sən gelirsin. Pəs ev zatdır. Bu adam sayına deyil. Propiska ilə yox, metro ilə satılır. Oldu mu başqa dönüm? Bu elə bilir ki, mənim heç nədən qavamım yoxdur. Oldu qurban olum, zəhləşər. Salavat, öfəl, öfəl, öfəl.